Yaponiya texnologiya və mədəniyyəti ilə məşhur olsa da, həm də bəzi qorxunc gerçəklərə sahibdir. Bu da Yaponiyanın bəzi qorxunc faktları. 1. Cəllad meşəsi Aokigahara. Fuji dağının ətəyində yerləşən Aokigahara meşəsi özünəqəsd meşəsi olaraq da tanınır. Bu meşə illər ərzində çox sayda özünəqəsd hadisəsi ilə əlaqələndirilmişdir və bu səbəbdən qorxunc və mənfi bir əfsanəyə sahibdir. Əfsanəyə görə meşədə ruhların dolaşdığına inanılır. 2. Hikikomori. Yaponiya hikikomori fenomeni ilə də tanınır. Bu gənclərin və ya böyüklərin öz evlərindən çıxmaqdan imtina edərək təcrid olunmuş bir həyat sürməsidir. Bəzən bu cəmiyyətin tədqiqindən, təhsildən və iş həyatından qaçma yolu olaraq görülür. Hikikomori Yaponiyada böhran halına gəlmiş və sosial təcrid hallarının çoxalmasına səbəb olmuşdur. 3. Təbii fəlakətlər. Yaponiya təbii fəlakətlərin çox olduğu bir yerdir. Zəlzələlər, tsunamilər və vulkanik fəaliyyətlər hər an baş verə bilər. 2011-ci ildə baş verən böyük Tohoku zəlzələsi və tsunami minlərlə insan həyatına son qoymuş və bu çox böyük dağıntılara səbəb olmuşdur. 4. Yaponiya həyatı. Yaponiya tütün, spirtli içkilər və yüksək miqdarda stress səbəbilə insanlar arasında uzunmüddətli həyat xəstəlikləri ilə əlaqələndirilir. Xüsusilə Yapon cəmiyyətindəki sosial təzyiq və iş mühiti insanların psixoloji və fiziki sağlamlıq üçün ciddi bir təhlükə yaradır. 5. Təkrarlanan ölüm ritualı Jizatsu. Yaponiyada cəmiyyətin bir hissəsi Jizatsu dedikləri öz həyatına son vermək üçün xüsusi ritual həyata keçirirlər. Bu dövrün tarixində özünəqəsd təcrübəsi ilə əlaqələndirilən bir çox mərasim mövcuddur. Jizatsu fenomeni Yaponiyada daha çox gənclər və tənha yaşamaq istəyənlər arasında müşahidə olunur. Yaponiyanın bu qorxunc gerçəkləri mədəniyyətinin və cəmiyyətinin daha az bilinən maraqlı tərəflərini əks etdirir.